deməli, Havas elmindəki bəzi duaları araşdırırdım. Çünki Havas elmində bilənlər bilir ki, orada xüsusi dualar var ki, onlar çox güclüdür və çox ağır bir duadır. Ruhani olaraq, psixoloji olaraq güclü olan insan oxumalıdır. Əks halda əks təsirlər olur. Özü də ağır olur. Mən də səhv eləmirəmsə 3 dənə duasını tapdım. Çox uzun duadır və bilirəm ki, bu duanı oxusam, həyatımda ipin üzərində qalan nə varsa qırılacaq. Nə bilim, fundamenti zəif olan nə varsa dağılıb töküləcək. Həyatımda saxta insanlar varsa əsl üzü ortaya çıxacaq. Yəni bu hadisələrin olma ehtimalı, yəni 100%-dir. Və məsələ burasındadır ki, sən bunlarla üzləşməyə hazırsanmı? Bunlarla üzləşdikdən sonra bu qədər yıxım yaşayacaqsan, bu qədər sənin üzərinə gələcəklər, qalxacaqlar, aləm dəyəcək bir-birinə. Sən bunların öhdəsindən gələ biləcəksənmi? Bu duaları oxumazdan əvvəl özümə 2-3 gün vaxt verdim ki, bir düşünüm. Düşündüyüm müddət ərzində də gecə idi, oturdum Allaha dua elədim. Dedim ki, Allahım, mən bu duanı oxumaq istəyirəm. Nələrdən qorxuramsa, o qorxularımla üzləşmək istəyirəm. Nə kimi cəsarətsizliyim varsa, o cəsarətsizliklərimlə üzləşib onlardan şəfalanmaq istəyirəm. Çox, yəni uzun bir dua elədim və dedim ki, Allahım, amma var dedim. Mən bu yolda təkəm dedim. Amma dedim, mən bir dənə sənə güvənərək yola çıxıram. Mənə kömək olacaqsan. Yəni bilirəm ki, sən ancaq mənə kömək olarsan. Oturdum Ayətlər Kürsünü oxumağa və niyyət elədim ki, bu Ayətlər Kürsünü filan qədər oxuyub bitirməyənə qədər ayağa qalxmayacağam. Və oxuduğum müddətdə təsəvvür eləyin ki, od tutub yanırdım. Bədənim təsəvvür edin ki, bütün tər, su axırdı və çox qaynar idim. Çox isti, yəni bunu mən söz izah edə bilmərəm, çox isti. Dedim ki, Allahım, nə baş verir də? Birdən elə susadım. Elə belə susamaq yox, mən hələ belə susamaq görməmişdim. Və axı demişəm, mən bu duanı oxuyub bitirməyənə qədər ayağa qalxmayacağam. Ayağa qalxa bilmirəm. Dedim, Allahım, baxdım ətrafıma, dedim ki, gecə saat neçədir və hamı yatıb da, mənə kim su gətirə bilər ki? Belə şey oldum və oxumağa davam elədim. Amma dedim ki, Allah, mənə kim su gətirər? Verdim sualı və davam elədim oxumağa. Bu an elə davam eləyirdim ki, bir də gördüm, kiçik qızım Fidan otaqdan durdu, elə yanımda oturdu. Çox təəccübləndim və dedim ki, mənə su gətirərsən. Dedi, hə, durdu, getdi, su gətirdi mənə. Başını qoydu, təzədən yatdı. Suyu içdim. İçim bir dənə sərinləndi. Mən hələ elə bir su içməmişdim bəlkə də. Və onun mesajımı aldım ki, vəssalam. Yəni Allah dedi ki, mən sənin yanındayım. Mən eşidirəm. Nə baş verərsə versin yanındayım. Və başladım o birisi duaları oxumağa. Təsəvvür eləyin, üstündən 2-3 gün keçdi, hadisələr başlamağa başladı. Çox gözləmədiyim insanlardan, gözləmədiyim yerlərdən udarlar almağa başladım. Təsəvvür eləyin, həyatım bu dəqiqə bax belədir. Çox maraqlı bir şəkildə etməz, mümkünatı yoxdur dediyim insanlardan belə elə şeylər görürəm bu dəqiqə. Yəni bəzən deyirsiniz, mən bu filan duanı oxudum, həyatım alt-üst oldu. Şəms Təbrizi demişkən, bəlkə də həyatının altı üstündən daha xeyirlidir. Belə